Xalif bəy, 2017-ci il Azərbaycan jurnalistləri üçün hansı hadisələrlə yadda qaldı? 2017-ci il Azərbaycan demokratik jurnalistləri, jurnalistikası üçün, bütün jurnalistlər üçün yox, demokratik jurnalistikası üçün, demokratik jurnalistləri üçün başdan ayağa repressiyalarla yadda qaldı. Demokratik jurnalistikaya qarşı, demokratik jurnalistlərə qarşı repressiyalarla. Azadlıq qəzeti qapandı, Azadlıq qəzetinin saytına giriş çətinləşdirildi. Sizin saytın, sizin televiziyanın başında duran adam tutuldu, 6 il iş verildi. Bu yaxında, yəni yadımda qalanlar deyirəm, bu yaxında əvvəl Zeynalını tutdular, buraxdılar. Bunlar hamısı repressiya faktlarıdır. Bunlar hamısı demokratik jurnalistikanı, demokratik jurnalistləri baskı altında saxlamaq üçün yürüdülən düşünülmüş siyasətdir, planlı siyasətdir. Xalif bəy, Azərbaycan rəsmiləri bildirirlər ki, ölkədə söz, fikir və media azadlığı tam təmin olunubdur. Hətta bu sahədə bir sıra qərb ölkələrindən də qabağa gedildiyi bildirilir. Bu fikir hər hansı bir əsası varmı? Bilirsiniz, yalan rejimdə yaşayırıq. Korrupsiya rejimində yaşayırıq. Ən başçası korrupsiyadır. Korrupsiya varsa mütləq yalan olacaq, yaltaqlıq olacaq, cürbəcür negativ görsənişlər olacaq. Mən sizin bu sualınıza İlham Əliyevin bir çıxışı ilə cavab vermək istəyirəm. Bu günlər ilin sonudur. Bilirsiniz, İlham Əliyev çoxlu çıxışlar eləyir. Başçı olaraq nə ilə bağlı? Azərbaycanda iqtisadiyyatın yüksək inkişafı ilə bağlı. Güya Azərbaycanda iqtisadiyyat günə ayağı ucalıb, kosmosa yüksəlib. Bax, gerçəkliyi bir qırağa qoyub, bu yalana inanmaq istəyərdik. Ancaq İlham Əliyevin bütünlüklə başqa bir çıxışı var. Onun bugünkü çıxışların alt-üst eləyən bir çıxışı. Yəni, mən istəsəm, bizim hər birimiz istəsək, bugünkü Azərbaycandan, Azərbaycan gerçəkliyindən çoxlu fakt göstərə bilərik. Ancaq o faktların hamısını qırağa qoyuram mən. Hakimiyyətin öz dedikləri ilə öz yalanını çıxartmaq istəyirəm. O nədir? 2006-cı ildə İlham Əliyevin çox gözəl, çox dəyərli bir çıxışı olmuşdu. Prezident İlham Əliyevin. O nə demişdi? Demişdi, ictimai nəzarət. Baxın, ictimai nəzarət, azad cəmiyyət olmayan yerdə iqtisadiyyatın uğurlarından danışmağa dəyməz. İctimai nəzarət, azad cəmiyyət olmayan yerdə iqtisadi uğurlardan danışmağa dəyməz. Bunu kim deyir? İlham Əliyev deyir. Baxın, bugün biz nə görürük? Qoy olsun, böyük iqtisadi uğurlar var, yaxşı. Biz bunu dammırıq. Deyirik ki, yalan deyil, doğrudur. Ancaq bir şey var. Bugün Azərbaycanda ictimai nəzarət adına bir şey yoxdur. Bugün Azərbaycanda azad cəmiyyət yoxdur. İctimai nəzarət nə deməkdir? İctimai nəzarət demokratik jurnalistikanın varlığı deməkdir. Demokratik jurnalistika varsa, özgür basın varsa, deməli, ictimai nəzarət var. İctimai nəzarətin başlıca elementləri bunlardır. Bir daha deyirəm, ictimai nəzarətin başqa elementlərindən biri özgür, demokratik, basındı, mətbuatdır. İkinci nədir? İkinci deyir, azad cəmiyyət olmalıdır. Azad cəmiyyət nə deməkdir? Özgür toplum. Özgür toplum nə ilə ola bilər? Dövlətdə, hökumətdən ayrı qurumlarla ola bilər. Onlara QHT-lər deyilir bizdə. Bugün Azərbaycanda bir dənə də olsun hökumətdən ayrı qurum yoxdur. Hamısı yox edilib. Qalanlar hamısı hökumətə bağlıdır, dövlətə bağlıdır, rejimə bağlıdır. Əslində, burada dövlətdən danışmağa da gərək yoxdur, yeri yoxdur. Çünki dövlət yoxdur. Burada dövlət mənəm prinsipi var. Hər şey bir ailənin əlindədir, bir qrupun əlindədir. Ona görə də ölkədə ictimai nəzarətdən, azad cəmiyyətdən danışmağa dəyməz. İctimai nəzarət, azad cəmiyyət olmayan yerdə İlham Əliyevin, prezidentin öz dili ilə desək,
iqtisadi inkişafdan da danışmağa dəyməz. Xalid bəy, media azadlığının kəskin duruma düşməsinin səbəbləri nədir? Media azadlığının kəskin duruma düşməsinin səbəbi ölkədəki antidemokratik siyasi sistemdir, korrupsioner rejimdir. Bunun qısaca cavabı belədir. Demək, jurnalistlər, jurnalistlərin özləri və yaxud da onların qohumları həbs olunurlar. Hökumət bununla nə qazanır, nə əldə edir? Təbii ki, elə bir şey əldə eləmir. Hökumət bunu ilə sadəcə repressiya siyasəti yürüdür. Repressiya siyasətində yürüdür toplumu, bütövlüdə xalqı baskı altında saxlamaq üçün, qorxu altında saxlamaq üçün. Özləri çox yaxşı bilirlər ölkəni hansı duruma gətirib çıxardıblar. Yaşayış olduğu da ağırdır, dözülməz durum yaranıb, adamlar hər şeyə hazırdırlar. Yəni, istənilən anda, istənilən rayonda, ölkənin istənilən yerində qalxım ola bilər. Bunların qarşısını almaq üçün çalışırlar. Jurnalistləri baskı altında saxlayırlar. Təbii ki, birinci hakimiyyətin, rejimin qorxusu jurnalistlərdəndir. Jurnalistləri baskı altında saxlamaqla, tutmaqla, damlamaqla bütün xalqı, bütün toplumu baskı altında saxlamağa çalışırlar. Vəziyyətdən çıxış yolu nədə görürsünüz? Vəziyyətdən çıxışın bircə dənə yolu var. Kimlərsə hakimiyyəti islahatlar aparmağa çağırırlar. Mən bunu yanlış düşüncə sayıram, yanlış baxış, yanlış yanaşma sayıram. Bu hakimiyyət heç vaxtı islahata getməyəcək. Çünki islahat bu hakimiyyətin yoxluğu deməkdir, yoxluğa varmağı deməkdir. Bu durumdan bircə dənə çıxış yolu var, o da siyasi sistemin dəyişməkdir. Başqa yol yoxdur. Xalid bəy, təşəkkür edirəm sualarımıza ətraflı cavab verdiniz. Sağ olun.